Ağstafa rayonunda Kürəkən oğlu ilə birgə qaynanasını döyüb. Rayonun Yeni Gün kəndində 1934-cü il təvəllüdlü Xədicə Abbas Qızəliyeva Kürəkəni və nəvəsi tərəfindən döyülüb. Müxtəlif bədən xəsarətləri alan qadın xəstəxanaya yerləşdirilib. Onun vəziyyətinin orta ağır olduğu bildirilib. İlkin məlumatlara görə qadınla Kürəkəni arasında əvvəllər də münaqişə olub. Axşam saatlarında yenidən münaqişə yaşanıb və bu dəfə Kürəkən oğlu ilə birgə yaşlı qadını yumruq zərbələri ilə döyüb. Birinci nadir döyüb mənim. Göyünüz? Göyüm. Mənim ömrümdə olur. Deyirəm, çıxmır. Gedib spalkomu da yatırmışam. Spalkom da dedi ki, çıx nadir. Çıx, xalqın önündə gəlib. Öncə oğlum arvasını yolu içmirsin. Çıx. Bana da dedi, hamak istesen bu kimini çıxardarsan, senin önüne girip. Mənim önüne girip, mənim yolu içmir. Dəqiqada mənim basıyı döyür. Fakla bağlı araştırma aparılır. Cabir Məmmədov, Kəman Əskibaralı, Səs TV, Ağstafa.